Cüdoya mən 7 yaşında başlamışam. O vaxtı evimizin yanında sadəcə MMA və cüdo zalları var idi və mən cüdonu seçdim. Ən sevimli fəndim uçmatıdır, çünki gözəlliyinə görə məncə cüdoda ən gözəl fəndlərdən biridir. Mənim həyatda qəhrəmanlarım mənim valideynlərimdir, atam da anamdır. Çünki yarışın və nəticənin fərqi olmadan həmişə bizim yanımıza və bizə dəstək olan insanlar onlardır. Mənim üçün ən yadda qalan, yəni bundan məsələn neçə dəfə də medal qazansam, bundan sonra da mən, ondan sonra da dünya mükafatçısı oldum. Amma mənim üçün həyatımda, kariyerimdə ən birinci dünya çempionatında 2013-də birinci medal qazanmağım idi. O hisslər, o anlar heç vaxt mənim yadımdan çıxmaz, silinməz. Təzyiqin nöqtəsindən öyrənməyə başlayıram yavaş-yavaş. Yəni buna görə Netflix-də bir neçə də motivasiya deyilənlər, yoga kimi bir dərsliklər var, onlara baxmışam. İndi tənəffüslə özümü sakitləşdirə bilirəm və son zamanlar yaxşı alınır özü. Belə də bizim cüdoda çox mehribanıq. Hamında o bizim mehribansızlığından danışır komandada. Bizdə ayrı gəzmək, ayrı tozmaq belə yoxdur komandada. Hamı bir-birindən dostdur, amma ən yaxın olduqlarım bizim şəxsi qrupumuz var, biz orada hər şeyi görüşürük, hər şeyi məsləhət alırıq. Nicat Xəzadə, Rüstəm Orucov, Məhməd Əli Mehdiyev, Elmar Qasımov və Hidayət Eydərov. Belə yəni ad deyimlilər, amma çox vaxtı dostlar arasında, yəni başqa digər idman növləri dostlarımız var, cüdoda aid deyildi, onlar güləçlərdir, onlar boksörlərdə hamısı mənə şirin deyirlər. Şirin də bilmirəm nəyə görə deyirlər, amma hər dəfə də mənə şirin deyə çağırırlar. Ən sevdiyim kinolardan biri bir üstə gəlbirdir, çünki o kinoya bir neçə dəfə baxmışam və yenə də baxmaq bilərəm. Onda kinodakı küçədən gələn insanın nə qədər qayğı keç, nə qədər maraqlı bir insan olduğunu göstərir o kinoda. Məncə bu bir daha göstərir ki, küçədən gələn insanlar daha qayğı keç, daha zəhmət keç olurlar. Belə yəni şeyim yoxdur, yəni qeyri-adi istedadım, amma hərdən məsələn yarış qabağı olur ya da bir şey qalmadı. Məsələn, deyirəm yarışdan öncə oteldən çıxanda deyirəm ki, ilk görəcəyim rəqəm nədirsə, deməli o yarışda da nəticəm olur. Məsələn, olur ki, bir çıxır qabağıma, onu beynimdə saxlayıram, onu özümü motiva edirəm və gəlirəm həmin yarışı çempion olur.